Helsinki-də keçirilən ilk təkbədək görüşün qalmaqal doğuran nəticələrinə baxmayaraq, iki dövlət başçısının yenidən ikinci dəfə görüşü barədə xəbər yayıldı. Bu dəfə Vaşinqtonda Ağ Ev mətbuat katibi Sarah Sanders cümə axşamı etdiyi tweetdə artıq müzakirələr başlanıb yazdı. ABŞ prezidenti Helsinki sammitində öz kəşfiyyat xidmətinin qənaətinə zidd olaraq Vladimir Putinin Rusiyanın ABŞ-ın 2016-cı il prezident seçkilərinə təsir etməməsini qəbul etdi. Lakin sonra o bunu dandı. Mən bunu etməkdə heç bir məqsəd görmürəm. Cümlə belə olmalı idi. Mən bunu etməməkdə heç bir məqsəd görmürəm. Həm respublikaçılar, həm də demokratlar qəzəb içərisində idilər. Rusiya prezidentinin ağ yalanına görə cavabı tutmayanda biz ona dəstək vermiş oluruq. Capitol Hill-də demokratlar Rusiyanı təqsirləndirən qanun layihəsini təqdim ediblər. Biz indi heç nə etməsək, Amerikalılar növbəti seçkin nəticələrinə inanmaya bilərlər. Bunu vurğulayaraq, Daxili Təhlükəsizlik Nazirliyi Administrasiyası noyabr seçkiləri zamanı Rusiya tərəfdən təhlükənin ola bilməsi barədə xəbərdarlıq edib. Biz hamımız onların bunu yenidən edəcəyinə hazırlıqlı olmalıyıq. Senatdakı azlığın lideri Nancy Pelosi bildirib ki, prezident Rusiyanın məsuliyyəti cəlb etməsi fürsətini buraxdı. Putinin Trumpın marinet ustası olduğu məlum oldu və Helsinki-dəki görüş həmin iplərin üzərinə işıq saldı. Rusiya prezidenti Vladimir Putin ABŞ prezidenti ilə ilk sammiti uğurlu adlandırıb. O, ABŞ-dakı siyasi oyunları görüşü ləkələməkdə günahlandırır.